Şamaxıdayıq. Hal-hazırda təxminən Piriqulu yüksəklik tərəflərdəyik. Gəldiyimiz yer Şamaxının dağlarının göründüyü belə mənzərəli bir yerdir. Ətrafda bəzi qaraqəndirlər də görünür. Bu maraqlı yerdir, demək olar. Hava da burada aşağıya baxanda kifayət edə sərindir. Hal-hazırda Şamaxı Astrofizika Rəsədxanasındayıq. İlk dəfədir buradayım. Maraqlı bir yer oxşuyur. Adını nəsə çox eşitmişik, ilk dəfədir. Yəni, yaxından gördüm. İçərisini gedirik. Baxaq görək nə var, yəni teleskoplar filan hər hazır olacaq. Maraqlıdır mənim üçün də. Davam edək, sizə ətraflı çəkib göstərəcəm. Buradan başımızı yiyoruz.